Son vaxtlar məktəblər arasında aqressiya, şiddət hallarının artdığı müşahidə olunur. Təəssüf ki, yuxarı sinif şagirdləri öz həmyaşıdlarına xəsarət yetirməkdən belə çəkinmirlər. Bu hallar nədən baş verir? Yeniyetmələr niyə bu qədər şiddətə meyilli olub? Araşdırmağa çalışdıq. Məktəbli öz sinif yoldaşına, həmyaşıdına və ya digər şəxslərə xəsarət yetirib. Təəssüf ki, bu cür xəbərlərə tez-tez rast gəlinir. Son aylar ərzində Gəncə, Göranboy, Şəmkir və digər rayonlarda məktəblər arasında şiddət faktoru artıb. Hətta yeniyetmə davalarından biri şagirdin həyatını itirməsi ilə nəticələnmişdi. Bəs yeniyetmələrin belə davranmasına səbəb nədir? Mən kitabxanada işləyirəm. Bax, görürəm ki, son dövrdə bu gənclərin kitabxanaya gəlişi azalıbdır. Ancaq bütün gün əllərində harda görürsən telefon. Telefonda da bilir. Nə istəsəniz tapmaq olar. Bugün uşaqlar sanki yarışa giriblər, kimə xəsarət yetirə bilərəm, hansı formada xəsarət yetirə bilərəm və mən necə səhifələrdə gündəm ola bilərəm. İnternet deyəndə bu vəhşi bir şey deyil ki, bunun o qədər yaxşı tərəfləri var. Amma gənclik niyə pis tərəflərə meyillənir? Burada məktəbin rolu var, burada müəllimin rolu var, burada cəmiyyətin özünün rolu var. Başlıca səbəblərindən biri əlbəttə ki, ailə tərbiyəsidir. Yəni valideynlərin verdiyi tərbiyədir, yəqin ki. İnternetin də böyük təsiri var. Məsələn, sosial mediaları girirlər, orada akkauntları var. Orada yəni lazım olmayan şeyləri bəzən uşaqlar yəni görürlər. Pedaqoqların fikrincə bu cür halların artmaması üçün valideyn, şagird, müəllim üçbucağının yaranması vacibdir. Bu kimi hallar yaranarsa, məktəblərdə psixoloji konsultasiya, psixoloji diaqnostika, psixoloji görüşlər keçirilməlidir. Şagirdlər, valideynlər maarifləndirilməlidir. Şagirdlərdə istər aqressiya, istər canlılara qarşı şiddət göstərmə halları olur. Bunu təbii ki, şüurlu şəkildə etmirlər, amma düşünürəm ki, bu halda biz şagirdə cəzalar tətbiq etməməliyik, əksinə onu cəmiyyətə qazandırmalıyıq. Məktəb psixoloqları şagirdlərin şiddətə meyilli olmasını müxtəlif səbəblərlə izah edir. Uşaqlıqdan izlənən cizgi filmləri, bədii filmlər, sosial şəbəkələr, aqressiya yaradan internet oyunlarına maraq və s. Yeniyetməlik böhran dövrü adlanır. Bu dövrdə uşaqların nəinki bioloji baxımdan götürsək, onların büyüməsi sürətlə, səs dəyişkənliyi, görkəmlərində, xarakterlərində bu özünü göstərir. Müsbət və mənfi tərəfdən. Müsbət tərəfi odur ki, uşaqlarda 11 yaşından sonra artıq mühakimə etmə sistemləri güclənir və bu da onların yaxşını pisdən ayırma faktorlarını yaradır. Lakin mənfi xüsusiyyətləri agresivləşirlər, kobudlaşırlar. Psixoloqlar da belə halların qarşısının alınması üçün ilk növbədə valideyn və müəllimlərin birgə işini vacib sayır. Hər şagirdə individual yanaşma, psixoloji dəstəyi vacibdir. Mədnən İknəcat, Səadət Ayazqızı, Rüfət Bayramov, Şəlalə Qaşırınova, ATV Xəbər, Gəncə.